İndi biz üçüncü testi izah edirik. Choose the single nouns. Təkdə olan isimlər seçin deyir. Biz burada A bəndinə baxırıq. Food, woman, man. Biz bunun testin adından da olaraq biz təkdə və yaxud cəmdə olan qaydamızı hatırlayırıq. Single and plural nouns. Və burada gördüyünüz kimi isimlerin 99% S-E-S ile düzəlir. Məsələn, 1% book, kitab, books, kitablar. Məsələn. İndi biz 1%-in içinə daxildir kökündən dəyişənlər, V-nin, kökdəki saatin dəyişməsi ilə indi cəmlənən isimlər daxildir. Orada hansı isimlər var orada? Food, fit, woman, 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 women, man, men olaraq olur və vəsairə mouse, mice. Ay sağ ol. Onda biz bu isimləri şagirdlər nə etməli arzu? Həm isimləri şagirdlər əzbər bilməlidir. İndi biz B bəndə baxaq. Bus təkdədir. Drive təkdədir amma table'ın sonundakı s bizi körlüyür. Yəni s bizi körlüyür. Books elə gördüyünüz kimi yəni cəm olur. S variantı körlüyür. Burada da elə başdan boys verdiyinə görə körlüyür. Yerdə qalır boys A variantı olur. Və food, cavab A bəndi. Woman, man.